Mağazalardan aldığımız yumurtaların bəzilərinin üzərində müxtəlif kodlar görürük. Bu 4 fərqli istehsal kodları əslində toyuğun cinsi və yumurtanın keyfiyyəti ilə izah edilir. Yəni aldığımız yumurtanın keyfiyyətli olub olmadığını bu rəqəmlərlə öyrənmək mümkündür. Bəs bunları necə ayırd etmək olar? Mövzu ilə bağlı danışan qida hərəkətinin rəhbəri Məhsət Hüseynova bildirib ki, yumurta üzərindəki bu kodlar rəqəm və hərflərdən ibarətdir. Bizim maraqlandıran hissə kodun ilk rəqəmidir. Bu rəqəmlər 0, 1, 2 və ya 3 şəklində dəyişir. Yumurtanın üzərindəki kod 0 rəqəmi ilə başlayırsa, bu yumurta organik toyuq yumurtasıdır. Toyuğun yetişdirilməsində istifadə olunan yem organikdir. Ona görə də marketlərdə bu yumurtalar baha satılır. Mütəxəssis bildirir ki, yumurtanın üzərindəki kod 1 rəqəmi ilə başlayırsa, fermalarda yetişən toyuqların yumurtası hesab edilir. Kod 2 rəqəmi ilə başlayırsa, bu hində böyüyən toyuğun yumurtasıdır. Əsasən bazarlarda bu kodlu yumurtalarla rastlaşmaq mümkündür. Bu yumurtalar o qədər də keyfiyyətli hesab edilmir. Əgər kod 3 rəqəmi ilə başlayırsa, bu broyler toyuğunun yumurtasıdır. Bu yumurtalar ən ucuz və keyfiyyətsiz yumurta növü hesab edilir.